Ara filamentler. Ara filamentler müəyyən hüceyrə tipləri üçün xarakterik olan ixtisaslaşmış zollara aiddirlər. Məhz ara filamentlərin bu cür adlandırılmağının səbəbi onların ölçülərinin nazik və yoğun filamentlərlə müqayisədə orta vəziyyətdə olmalarıdır. Yəni onların ölçüləri 10-11 nanometr təşkil edir, nazik filamentlər 6-7 nanometrdir, yoğun filamentlər 15-16 nanometrdir. Ara filamentlər hüceyrələrin hərək fəaliyyətində iştirak etmirlər. Onlar yalnız hüceyrələrə möhkəmlik verirlər, sitoplazma və nüvə örtüyündə olan deformasiya uğraya bilən üçölçülü karkozun yaranmasında iştirak edirlər, mitoz zamanı müxtəlif dəyişikliklərin baş verməsinə səbəb olurlar. Ara filamentlər 3 hissədən ibarətdirlər. Alfa zəncirdən ibarət mil, ara filament bütün ara filamentlərdə sabit hissədir. Ara filamentlər yalnız bir-birindən baş hissə, yəni amin qrupu və quyruq hissə, karboksil qrupuna görə fərqlənirlər. Uzunluqlarına və ölçülərinə görə. Biz ara filamentlərə keratin ara filamenti nümunəsində nəzər yetirəcəyik. Keratin baş, mil və quyruqdan təşkil olmuş alfa monomerdən təşkil olmuşdur. Bu alfa zəncirlər paralel istiqamətdə bir-birindən ətrafında qıvrılaraq qıvrımlı qıvrım dimeri. Nə əmələ gətirirlər? Yəni coiled-coiled dimer. Bu coiled-coiled dimerlər baş quyruq istiqamətdə yan-yana birləşərək heterotetrameri əmələ gətirirlər. Heterotetramerlər baş-başa birləşərək protofilament əmələ gətirirlər. İki protofilament yan-yana birləşib protofibrili əmələ gətirirlər. Protofibrillər 4 protofibril birləşib diametri 10 nanometr olan ara filament əmələ gətirir. Burada da həmin sxemdir. Sitoplazmada, sitozolda sərbəst ara filament monomerlərinə, ara filament elementlərinə rast gəlinir. Bunun səbəbi məhz həmin elementlərin ara filament dəstələrindən xüsusi kinazaların vasitəsilə fosforlaşması nəticəsində ayrılmasıdır. Həmçinin bu elementlər yenidən defosforlaşaraq protein fosforazalar vasitəsilə həmin dəstələrə qoşula bilirlər. Məhz bu xüsusiyyət ara filamentləri aktin və mikroborucuqlardan fərqləndirir. Eyni növ hüceyrə tipindən differensiasiya olunmuş hüceyrələr eyni növ ara filamentlər sintez edirlər. Amma burada bəzi istisnalar vardır. Məsəl üçün, dərinin bazal qatında olan keratinositlər keratin 5 və keratin 14 ara filamenti sintez edirlər. Lakin dərinin buynuz qatında, yəni granulyar layer olan ara keratinositlər isə keratin 1 və keratin 10 ara filamentini sintez edirlər. Ara filamentlər sitozolda paylanmasının nəzərə çarpan xüsusiyyət nüvənin ətrafında və əmələ gətirdikləri dairəvi torun hüceyrə zarına qədər davam etməsidir. Onlar hüceyrə zarı ilə bərabər digər sitosiklet elementləri ilə də xüsusi qrup zülalların vasitəsilə birləşərək 3 ölçülü tor əmələ gətirirlər və beləliklə hüceyrənin daxili struktur özəyini formalaşdırırlar. Ara filament birləşən zülallara flakirin, sinemin, emerin, plakinlər, lamin birləşən zülallar və s. aiddirlər. Burada həmin zülalların cədvəli verilmişdir və ekspresiya olunduqları yer, vəzifələr və s. Flakirinin vəzifəsi nədir? Flakirin zülallı keratin filamentlərini bir-biri ilə birləşdirərək keratin dəstələri əmələ gətirirlər. Biz bilirik ki, epitel hüceyrələrində iki cür keratin vardır. Əvvəlki cədvəldə nəzər yetirsək, keratin birinci növ və ikinci növ, turş keratin və qələvi keratin. Bu keratinlər bir-biri ilə birləşib keratin dəstələrinə əmələ gətirirlər. Keratin dəstələrinin əmələ gəlməsinə nə kömək edir? Burada gördüyünüz sarı rəngli olan flakirin zülalı. Bu filamentlərlə arasına gelib dəstələrin formalaşmasında böyük rol oynayır. Sinemin zülalı desmin ara filamentlərindən hüceyrə daxili torun əmələ gəlməsində iştirak edirlər və desminə əsasən əzələ hüceyrələrində rast gəlinir. Burada da sitoplazmada olan əlaqələr, desmin, plektin əlaqələri, hüceyrənin nüvəsinin daxili qatında olan emerin zülalı, lamin associated protein 1, lamin associated protein 2, plakinlər arasında ən çox yayılanı desmoplakin və plektin zülallarıdır.
Desmoplakin zülalının köməkliyi ilə desmosomal yastıqlar və keratin filamentləri bir-biri ilə birləşir. Burada görürük, keratin filamentləri birləşib desmoplakinə. Desmoplakin də birləşib hüceyrə zarında olan integral zülala, adheziv zülala. Və nəticədə iki hüceyrə bir-biri ilə adheziv əlaqə yaradıb. Lamin birləşən zülallar isə nüvənin daxili qatında olan laminlərlə birləşirlər. Bunlar da həmçinin nüvənin daxili membranında yerləşirlər. Lamin associated proteins. Emerin zülalı da nüvə örtüyünün daxili qatının tərkibində yerləşir. Bunlar müxtəlif dəstələrlə emerin zülalı müxtəlif hüceyrənin daxili qatında, nüvəsinin daxili qatında yerləşən. Burada görürsünüz aktin dəstələri ilə laminləri birləşdirir. Videomuz bura qədər.